Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, sevgili neftçi ailəsi, Avisin dəstəyi ilə Bravissimo'nun növbəti buraxılışına baxırsınız. Bu dəfə əvvəlki buraxılışlardan fərqli bir tapşırığı verəcəyik futbolçularımıza. Bir neçə deyil, cəmi iki futbolçunun xidmətindən yararlanacağıq və bir qədər sonra qaydalarla sizi tanış edəcəm. Kimlərdən istifadə eləyəcəyik, kimlərin iştirakını görəcəksiniz? Müdafiəçimiz Ömər Buludov və yarım müdafiəçimiz Rəhman Hacıyev bu challenge-də iştirak eləyəcək. Xoş gördük hər ikinizi. Yeri gəlmişən hörmətli izləyicilər, çox ağır məşq prosesindən sonra Bravissimo'da çəkilişdə iştirak eləyəcək bu iki futbolçu. Özünüz də görürsünüz necə yorulublar və tər tökürlər. Qaydalar sizə çatdırmaq istəyirəm vaxt itirmədən. Deməli, Elmin zəhmət olmasa göstər. Qapı görürsünüz, 5 top qoymuşuq bura. Və bir cəhddə topu qapıdan keçirmək, topu qapı istiqamətinə vurmaq, qapıdan keçirmək tələb olunacaq. Bir dəfə Ömər müdafiəçi funksiyasını icra eləyəcək. Növbəti etapda Rəhman sən müdafiəçi kimi davranacaqsan. Yəni, çaşdıracaqsınız bir-birinizi. Müdafiə olunan imkan verməməlidir top qapıdan keçsin, amma bir cəhddə topu qapıdan keçirmək tələb olunur. 5 zərbədən kim daha çox qol vursa, qalib olacaq. Məğlub olan tərəb nə edəcək? Nə qonaqlığı? Black talk, big t-shirt, Billy. Watch on my wrist, but I want that dime. Niggas talk crazy when I pull up in sight. Mile high, run that shit back, bitch, I'm stank. Black talk, big t-shirt, Billy. Watch on my wrist, but I want that dime. Niggas talk crazy when I pull up in sight. Mile high, run that first class, I'm the pipe. Allah kahretsin. Özmür mü özmür? Top talk, I'm a delon. Pipino, Felipe. Oldu oğlum bir şey oldu. Burada. Bir de sonuna geldim. Bir de nasıl vurum lan? Bir kral oğlum. Ben çağırdım da sana ben geldim. Bir de sen. Haydi. Beləliklə, hörmətli tamaşaçılar, Bravissimo'nun növbəti buraxılışı artıq başa çatmaq üzrədir. Qalibimiz artıq bəllidir. Rəhman Hacıyev 3-2 hesabı ilə qalib gəldi. Çox yorğundular və vaxt itirmədən elə onların təəssüratlarını eşitmək istəyirəm. Müdafiəçisən Ömər, amma uduzdun burada. Yəni, əslində, bilməliydin zərbələrin səmtini müəyyən eləmək və zərbələrin qarşısını almaq baxımından. Bu gün Rəhman təbrik edirəm. Qalib gələn tərəf oldu. Biz ağır məşqdən çıxmışdıq. Yorğun soğuk idi. Ama zaman olduğuma göre hürmet edildim ona. Qonaqlığa aparacağım bunu gece. Bunun karşılığında Rəhmanın fikirlerini işte. Sen kim ben de yorğun idim. Yorğun olmasaydım 5'den 5'ini de vurardım. Necə yarışıydı? Xoşunuza geldi. Maraqlı yarışdı. Maraqlı yarışdı doğrudan da. Yorğun olmamıza bakmayarak yani həzz aldıq oyundan. Heç de inşallah qonaqlığımı yani gözlürəm. Oyundan sonra yaxşı. Çox sağ olun. Oyunlarda, məşqlərdə uğurlar arzulayırıq. Hörmətli izləyicilər, Bravissimo'nun növbəti Bravissimo'nun sonuna gəldiyi çatdıq. Avisin dəstəyi ilə Bravissimo challenge xarakterli verilişimizi izləməyi unutmayın. Bütün futbolçularımıza uğurlar arzulayırıq. Sağlıq olsa, növbəti buraxılışda görüşəcəyik. Hələlik.